Şəkildə 10 mərkəzdə çevrədə BC qövsü 56 dərəcədir. ABO, XV və BC bucaqları Y olarsa, Y - X fərqi neçə dərəcədir? soruşulur. Deməli, mərkəzi bucaq və daxili bucaqları görürük şəkildə. Çevrə üzərindəki daxili bucaq sökəndiyi qövsün yarısı qədərdir. Yəni buradakı BAC bucağı BC qövsünə sökənmişdir. BC qövsü 56 dərəcədirsə, deməli bucaq BAO = 56 / 2. Və bu da 28 dərəcə olar. Və bir də qeyd edək ki OA və OB, həmçinin OC radiuslar olduğu üçün bir-birinə bərabərdir. Deməli BAO üçbucağı bərabər yan üçbucaqdır. Onun oturacağa bitişi bucaqları bir-birinə bərabərdir. Belə çıxır ki, bucaq A elə bucaq X-ə bərabərdir. Yəni bucaq BAO bərabərdir X-ə və bunlar da 28 dərəcə oldu. Həmçinin mərkəzi bucaq olan BOC bucağının da bax BOC bucağının 56 dərəcə olduğunu görürük. BOC bucağı mərkəzi bucaqdır, mərkəzi bucaq söykənliyi göstərən eyni dərəcə ölçüsünü paylaşır. Yəni 56 dərəcədir və dediyimiz kimi OC ilə OB oturacaq ıı, radiuslar olduğu üçün bərabər yanlı üçbucaq əmələ gəlir. Bərabər yanlı üçbucağın oturacağı iç bucaqları bərabərdir. Deməli biz 180-dən 56 dərəcəni, yəni təpə bucağı olan 56 dərəcəni çıxsaq, oturacağı bəşik olan bucaqları alarıq. Bu bucaq da y-ə bərabərdir bərabərdir 180-dən 56-nı çıxırıq 120 124 dərəcə. 124 dərəcəni 224 dərəcəni də yarı bölsək 62 dərəcə alarıq. Deməli y = 62-yə. 62 dərəcədən də biz 28 dərəcənin fərqini tapsaq, çıxsaq qalar 4 5-dən 2 3 34 dərəcə.